Fransanın Mediapart portalında jurnalist Sebastian Bussuanın Müqəddəs taxtaç Azərbaycan yeni saziş: Vatikan Bakının tarixi tərəfdaşıdır adlı məqalədə yer olub. Məqalədə Vatikanla Azərbaycan arasındakı münasibətlərdən söhbət açılır. Bildirilir ki, bu ilin martında Vatikanda Müqəddəs taxtaç ilə Azərbaycan arasında əməkdaşlıq müqaviləsi imzalanıb. Magala müəllifi 44 günlük müharibədən Azərbaycanın 27 ildən çox müddətdə erməni işğalında olan ərazilərini azad etməsindən yazıb. Müəllif işğal dövründə ərazilərimizdə tarixi və mədəni irsimizin ermənilər tərəfindən dağıdıldığını, azad edilən ərazilərimizdəki tarixi və mədəni irsimizə, şəxsi evlərə, məscidlərə dəymiş ziyanın qiymətləndirilməsi üçün UNESCO komissiyasının dəvət olunduğunu diqqətə çatdırıb. Qeyd edilir ki, Qarabağın mədəni irsi təkcə kilsələrdən ibarət deyil. Qarabağdakı sinagoqlar, zər düş məbədləri, Əcdə də bu ərazilərdəki arxeoloji qədim qazıntı məkanları da tarixi və mədəni irs abidələridir və onlar da qorunub saxlanılmalıdır. Yazıda Azərbaycanın tarixin çox etnikli və çox icmalı ölkə olduğu vurğulanıb. Ölkəmizdə xristiyan və yəhudilərə həmişə xoş münasibətlər olduğu göstərilib.